Salam izləyicilər, bugün biz xəyala coğrafiyadan maraqlı suallar verəcəyik. Xəyal, 3 ölkənin yerləşdiyi ada. Kalimantan, Hansı ölkələrdir? İndoneziya, Malayziya, Brunei. Bəli, yaxşı. Piriney yarımadasında hansı ölkələr var? Birinin yanında Portuqaliya, İspaniya, Andorra. Yaxşı. Paytaxtlarını de həmin ölkələrin. Portuqaliya paytaxtı Lisabon, İspaniya paytaxtı Madrid, Andorra paytaxtı Andorra. Ay sağ ol. Anklav ölkələr hansılardır və anklav nə deməkdir? Anklav və ən tərəfi bir ölkə ilə əhatə olunan ölkələrdir. Ay sağ ol. Hansılardır? San Marino, Vatikan, Lesotho. Ay sağ ol. San Marino, Vatikan hansı ölkənin ərazisindədir? San Marino, İtaliya. Ay sağ ol. Bəs Lesotho? Cənubi Afrika Respublikası. Aferin. Bəs ən çox dənizi olan ölkə hansıdır? Rusiya, Paytaxtı haradır? Moskva. Say onun dənizlərin. Azov, Qara dəniz, Baltik dəniz, Barents dənizi, Kara dəniz, Laptevlər dənizi, Şərqi Sibir dənizi, Çukot dənizi, Bering dənizi, Oxot dənizi, Yapon dənizi. Neçə dəniz oldu? 11 dənə. Xəzər dənizi sayılır, amma o hər tərəfi göl sayılır. Bəli, qapalı su hövzəsi olduğu üçün göl sayılır. Bəs Amerikalarda, yəni Şimali və Cənubi Amerikada yerləşən federativ ölkələr göstər. Kanada, Amerika Birləşmiş Ştatları, Meksika, Saint Kitts və Nevis, Venezuela, Braziliya, Argentina. Aferin.